Vladimir Suteyev, fərqli təkərlər. Bir kötük var imiş, kötüğün üstündə isə balaca bir ev. Bu evdə milçək, qurbağa, kirpi və qıpqırmızı pipiyli bir xoruz yaşayırmış. Günlərin bir günü onlar güllər, göbələklər, odun və giləmeyvələr toplamaq üçün meşəyə yollandılar. Meşə ilə gəzib-gəzib bir çəmənliyə çatdılar. Baxıb görürlər ki, orada boş bir araba var. Boş olmasına boşdur, amma elə belə bir şey deyil. Bütün təkərlər fərqlidir. Bir təkərcik lap balacadır. Digəri ondan biraz böyük, üçüncüsü orta, dördüncü təkər isə daha da böyükdür. Altında da göbələklər çıxıb, belə görünür ki, araba çoxdan burdadır. Milçək, qurbağa, kirpi və xoruz dayanıb təəccüblə baxırlar. Birdən kolluqlardan bir dovşan tullandı. O da bunlara baxıb gülür. Bu sənin arabandır? Onlar dovşandan soruşdular. Yox, bu ayının arabasıdır. O bu arabanı düzəltdi, düzəltdi. Amma tamamlamayıb bıraxdı. Kirpi dedi, gəlin arabanı evə aparaq. Bizə lazım olar. Aparaq, deyə digərlər də razılaşdılar. Hamısı birlikdə arabanı itələməyə başladılar. O isə getmir. Bütün təkərlər fərqlidir axı. İtəliyirlər, itəliyirlər, amma heç bir xeyri yox. Araba gəh sağa dönür, gəh solaşır. Elə yol da pisdir, gəh çala, gəh da çopur. Dovşan isə hırtıldır, gülməkdən lap uğunub gedir. Belə yararsız araba kimə lazımdır ki? Hamısı da yorulublar, amma arabanı da buraxmağa heyfləri gəlir. Kirpinin ağlına yenə bir fikir gəldi. Gəlin, hər birimiz təkərləri götürək. Gəlin, götürək, dedilər. Onlar arabadan təkərləri çıxarıb evə doğru dığırlatmağa başladılar. Milçək balaca təkəri, kirpi biraz böyüyünü, qurbağa isə orta ölçülü olanı götürdü. Xoruz da ən böyük təkərin üstünə tullanıb, ayaqlarını sıralayıb, qanadlarını çırpır və banlayır. Kuk-kuk-kuk-kuk-kuk-kuk-kuk-kuk-kuk! Dovşan isə hələ də gülür. Qəribədirləri. Evə fərqli təkərlər aparırlar. Bu arada milçək, kirpi, qurbağa və xoruz təkərləri evə gətirib, İndi də fikirləşirlər. Bunlarla nə edək? Mən bilirəm, dedi milçək. Ən balaca təkəri götürüb cəhərə düzəltdi. Kirpi də bildi nə etsin. Öz təkərinə iki taxta bərk itdi. Araba alındı. Mən də tapdım, dedi qurbağa. Biraz böyük olan təkəri su quyusunda quraşdırdı ki, su götürmək daha da rahat olsun. Xoruzu isə ən böyük təkərdən su çarxı hazırlayıb, dəyirman daşı qoyub, dəyirman düzəltdi və beləliklə bütün təkərlər işə yaradı. Milçək cəhrə ilə sap əyirir, qurbağa quyudan su daşıyıb bostanı sulayır, kirpi arabası ilə meşədən göbələklər, gilə meyvələr, odun daşıyır, xoruzu isə dəyirmanda un üyüdür. Günlərin bir günü Dovşan onları ziyarətə gəlir ki, yaşayışlarına baxsın. Onu ən hörmətli qonaq kimi qarşılayırlar. Milçək ona əlcək toxuyur. Qurbağa onu bostandan yığdığı kökə, kirpi göbələklərə, gilə meyvələrə, xoruzu isə biş-düşə qonaq elədi. Dovşan isə lap xəcalət çəkdi. Məni bağışlayın, deyir. Mən sizə gülürdüm, amma indi isə görürəm ki, bacarıqlı əllərdə, fərqli təkərlər də işə yarayarmış.